Bərdar Ağaxan Ələfkənd Orta Məktəbinin bir qrup müəllimləri tərəfindən redaksiyamızın ünvanına ünvanlanmış müraciət ərizəsi ilə əlaqədar olaraq Xan Ələfkənd Orta Məktəbində oldu. Məktəbdə bizi Xan Ələfkənd Orta Məktəbinin direktoru Qasımov Asəf Mirzə Həsənoğlu və kənd icra nümayəndəsinin müavini Meytiyev Ərəslan Adgözəl oğlu qarşıladılar. Məktəbin direktoru bizi və şikayətçiləri öz otağına dəvət etdi. İndi sizə direktor otağında olan çəkilişi təqdim edirik. Ümid edirik ki, məktəbin direktoru Asəf müəllim şikayət edən müəllimlərlə məsələni qanun çərçivəsində həll edə biləcək. Mən istəyərdim ki, sizin bu məsələyə bir aydınlıq gətirəyim. Bax, biz də bu gün əldə bu məsələ ilə bağlı. Mən xahiş edərdim, müəllimdir. Fikrinizi söyləyəsiniz. Mən... Bilirsiniz, keçən ələdə söhbət edərdik, biliriz. Keçən ələyə işləyəmələyim mən. Mənim nəhvaliyyətimdir. Bunu bir anlığa fikir verim. Mən nəcür məlum olmuşam. Ay, məlum, mən 1970-ci ildən Xan Rəkkən Tam Orta Məktəbində tarix məlum üçün fəaliyyətə başlamışam. İşlədiyim müddətdə Azərbaycan müəllimlərinin 6-cı qrup tarix nümayəndəsi olmuşam. Təhsil Nazirliyinin təşkil etdiyi risko pedagoji müadirələrində, üçüncü risko pedagoji müadirələrinin qalib olmuşam. Eyni zamanda risko tarif üzrə, risko tarif müəllimlərinin en praktik konferansında iştirak eləmişəm, Bərdar rayonundan təhsilə. Həmin konferansda Təhsil Naziri mənim iş təcrübəmi respublikada yayılması məsləhətdir. Ondan sonra mən Tarix İctimaiyyətinin Tədrisi Jurnalında, Elm və Həyat Jurnalında mütəmadi olaraq həm tədrislə bağlı, həm də elm məqalələrini çıxışıram. Mənim yüzlərlə tələbələrim olur ki, indi hüquq hazırlığını da işləyir. Üç nəfəri mənimlə bərabər çiçinə tarix müəllimləri işləyir ki, onun ən yaxşısı 55 bal toplayıb qalanıza bu məktəblər. Bərdar rayonunda elə bir bal toplayan yoxdur. Təhsil Nazirliyinin qərarı ilə həm baş müəllim, həm ali kateqoriyalı məlumatı verir. Bəs bu 50 ildə işlədiyim müddətdə mən bir dəfə rəhbəri tərəfindən tənbih almamışam. Mənə qarşı eləyən bu haqsızlığa kimdə olur? 50 illik mənim bu fəaliyyətim üstündən həm təhsil şöbəsinin müdürü Rıza Qul Şərifov, həm də bu məktəbin direktoru Asif Qasımov xətt çəkir. Ona siz dözərsiniz. İkincisi, hətta təhsil şöbəsinin müdürünün səlahiyyəti yoxdur ki, birbaşa mənə töhmət versin. Mənim işdən götürülməsini təşkil eləsin. Ona görə ki, bu birbaşa müəssisənin rəhbərinin işidir. Təhsil şöbəsinin, ixali strukturun, əgər vacibi idisə, tapşırmalıdır məktəbin direktoruna, burada pedagoji kollektivin yığıncağını keçirməli idi. Orada müzakirə edib, əgər nöqsanım varsa töhmət verilməli idi. İşdən çıxarılmalı idi. Amma burada nə maraq var ki, mənim bir ildə Respublika Təhsil Nazirliyinin 1404 nömrəli əmri var, onun tələbləri yerinə yetirdiyimə görə müddətli müqavilə ilə işləyirəm. Hələ o başlayanda belə mənim qarşıma sədd qoydular ki, bunun hesabı var, verilməli. Niyə? Mən nəyə görə verməliydim o hesabı? Rıza Qul Şərifov 500 manat dasqı qoydu. Gedin, bax, bir ildə keçənkində, gedin yoxlayın təhsil şöbəsində. Gör müddətli müqavilə ilə işləyənlərin hansı biri o 15 iyul 1404 nömrə, 2011-ci il 1404 nömrələri Təhsil Nazirliyinin kriteriyalarına uyğun saxlanıb. Yox, gedin yoxlayın, son ikili yoxlayın. Nətər olun, mən bu tələbləri yerinə yetirdiyim halda mənlə müddətli müqaviləni bağlamaq istəmirlər. Niyə? Deməli, mən pul verməliyəm bunlara. Ona görə. Nəyə görə mənim bu qədər fəaliyyətin nəzərə alınması? Pedagoji kollektiv içərisində gedim, soruşum. Bir nəfər desin ki, əzim müəllim, istər müəllim vaxtı, istərsə də indiki vəzifədə işlədiyim vaxtı, desin ki, əzim müəllim pis işləyir. Əzim müəllim bu nöqsanı var. Həm mədəniyyətində, həm səviyyəsində, həm elmində. Ümumiyyətlə, desin bir müəllim desin, mən bu məktəbdən bir dəfə çıxıb gedərəm ki, bir özüm tutmarım bu məktəbdə. Amma mənə qarşı olunan bu 50 ildə, xüsusilə də Rıza Qulu Şərifovun təhsil şöbəsinin müdürü kimi mənim qarşımda, mən bu 50 ildə fəaliyyətimə belə bir xətt qoymasını mən götürmək istəmirəm. Özdə, ondan əlavə 30 ildə, 40 ildə mən bu yoldaşla həmkar kimi işləyirəm.
məktəbin direktorudur. Həm müəllim kimi işləyir. Buna heç yaraşardı mənim haqqımda belə bir tədbirin görülməsinə bu da əvvə edir. Kitabxanacı güya saxta sənətlə burada işləyir, saxta sənətlə işləyir, saxta sənətlə işə götürülür, saxta sənətlə bir dəvə çağırılır, bir də təzim təsdiq olunur. Ədalət İsmailov, hansı ki bu işin əsas başlanıcı onunla bağlı olan adamdır, gəlib bura tehnikçilərin iş vəziyyətini yoxlamağa götürüb bizi sonradan saxta sənət tərtib edərək güya bizim işimizdə yoxdur. Bax, o əsas işin əsas başçısı onun özüdür, Ədalət İsmailovun özüdür. Yazıb tehnikçiləri yoxladıqdan sonra bizim haqqımızda heç bir işi yoxlamadan, dediyim kimi sinir rəhbəri işinə baxmıyor. Eyni zamanda Gənclər Birliyinin işinə baxmıyor. Kitabxanaya da baxıb, kitabxanadan da araşda təqdim edir ki, rayon prokurorluğuna. Güya mən kitabxanacının saxta sənətdən işləməsini qarşısını almalıydım. Mən işə adam götürürəm. Mən işdən adam çıxardıram. İşə götürən məktəbin direktorudur. İşdən azad edən də məktəbin direktorudur. Kadrların yerləşdirilməsinə nəzarət edən də Ədalət İsmailovun özüdür. O məsuliyyət onların olmalıdır. Təhsil yanı şurada. Onların haqqında məsələ müzakirə olunmalıdır. O məsələ onların cavabdehliyidir. Mənim yazıma yazdırlar bunu. Mən bunu başa düşürəm. Şuranın qərarı var sizdə. Təhsiyyənin şuranın qərarını rəsmi surətdə iki dəfə müraciət eləmişəm Rıza Qulşərifova. O nə əmri vermir mənə, nə onun qərarını vermir mənə. Gətirib o günləri bir dənə arayış kimi bir dənə yazıb göndərib, o ilə bilginə ki, bir arayışdır, özünün məqsədindən müvafiq Ədalət İsmailov yazdır bunu, kim yazıb bilmirəm. Güya ki, elə belə çöldən çölə nə yazılır ora, heç sözü də bətələ bilmir. İndi ola bilər ki, mən onu rayondadır. O sənətləri sizə təqdim edərəm, mən o araşdı nədir, o mavi evliyini. Mən ondan əmrin üzün istəmişəm. Bir də mənim haqqında gördüyü tədbirlərlə bərabər rəsmi sənətlər, hansı ki, Ədalət İsmailovun təşkil elədiyi ki, rəsmi sənət var, araşdı. Mən onu istəmişəm, o mavi əhdət başqa bir şey verir. Niyə vermirin yenə kimi? Siz ona rəsmi müraciət edin. Bəli, rəsmi müraciət edəmişəm, özü də ərzəyinlə müraciət edin, xəbərnaməsində almışam. Orada göstərmişəm, bir dəfə sentyabr ayının 10-da müraciət edəmişəm, verir. Bir də son oktyabr ayının 16-si idi, deyərək ki, bilmirəm, 17-si idi, baxaram, dəqiqləşdirir. Bir də onunla vermişəm. Onunla belə nə təhsil yanı şuranın, protokolun nömrəsini, əmrin nömrəsini vermir mi o? Nə də ki, o hazırlanmış sənətləri təqdim edəmir. Niyə? Halbuki əmək qanunvericiliyində qeyd olunur ki, hər hansı bir işçi haqqında müəyyən bir tədbir görüləndə, görülən tədbirin əmri də və eyni zamanda onun haqqında toplanmış sənətlər də verilməlidir ki. Sizə təşəkkür edirəm ki, haqlı məsələləri müdafiə edirsiniz. Sizin bütün redaksiya üzvlərinin hamısına təşəkkür edirəm ki, bizim haqq səhvimizi bir heç olmasa ortalığa çıxara bildiniz. Nə təhsil şöbəsinin müdürü, nə regionun sədri bu məsələlərə çox bir yana baxır. Hər ikisinə də müraciət eləmişim. Sizin fikrinizi bilmək istəyirəm. Mən o çıxışımda da, keçən dəfəki çıxışımda da demişəm, Ədalət İsmailov, bax bu otaqda, siz oturduğunuz yerdə, mən də deyə Xəyal müəllimin yanında oturmuşam. Məndən heç bir sənət tələb eləməyib o. Gəldi bura, dedi ki, texniki işçilərin iş prinsipini, davamiyyətini yoxlamağa gəlmişəm. Mən bunu belə hiss edirdim ki, keçən illəri bizim məktəbdə dərs bölgüsü vaxtı regiona da, bir də təhsil şöbəsinə, gedən adamlar çox olmuşdular şikayətə. Ki, mənim bir saat dərsim əksikdir, bir saat dərsim vermirlər, nə bilim, bir çox bir nəzərdən gediblər təhsil şöbəsinə. Orada da bunlar işlədiblər ki, çox güman kimi, işlədiblər ki, məktəb direktorunun bizi lazım gələndə deyir ki, hara istəyirsiniz, gedin, əliniz hara qəlbidir, ora qoyun. Özünün ailəsi, adı məktəbdə xidmətçidir, oğlunun adı xidmətçidir, özü məktəbə gəlmir, amma bizim halal ümumiyyət mənim əlimdə diplomum, oğlu mənim dərsimi verir. İstadə verir, dərsim bir dəqiqəsi. Dərs müddəti olmaz, dərs müddəti qutarır, dərs saatları qutarır, ondan sonra monitor keçirilməlidir.
O mənada dedi, rus müəllim dur, düzgün nətə dəyir. Müəllimə, sizə də söz veriləcək, xahiş edirəm. Mən bir kəmər gedirəm, təsir. Ha, buyurun. Təzə tədrisi. Təzə tədrisi isə müdürlər. Yaxşı, bu mənə nətər cavab verirsin ki, mən bir vəkərlə buna bir söz deyirəm, bu məni yığdı, o müəllimələr mən döyüldü. Buna onu hansı hüquq verilir, hansı haqla o mən elədi? Bax, Eybursa mənə cavab verirsin, mənə. Niyə? Nəyə görə? Mən onun yerinə girmişəm. Mən birinci dəfə deyirəm, Eybursa mənə, sizə üçün mənim çox hürmətim var. Gedin əmriniz alın, ha vaxt gəlin, ha vaxt gəlsəniz, mən həmin sadəyə usulundurub sizə təhvil verəcəm. Mən bir də icazə verin, icazə verin mi? O xəyal məndən soruş görmür, onun boş keçən dərslərini, o hara yazar? Heç bir sahibdə boş bizim heç bir günahımız, bizim heç bir əsas verilmir ki, kimə görəsə, biz o sinifdə dərsləri boş keçirək, olar o. Heç bir sahibdə dərsini boş keçirilməyir, uşağın özünü də keçənlərə töydüm bu otaqa. Boş dərs keçirilməlidir. İstər bir-birimizə nifrət edək, istər bir-birimizə döyək. Məlumən indi, bax, bu saat Elbrus müəllim fizik adam dərsə var 8-ci sinifə, boş keçdi, nəyə görə? Niyə uşaq onu, o günahı uşaq nəyə görə çəkməli? Bax, mənə bir dənə ona cavab verməli. Bülyam, bir dənə sual verin. Deyin ki, keçən bir sinif dərbəri çıxdı. Bax, onun gəlini, neçə ildir, məlum. Siz mənə diqqətlə qulaqsınız, onu da keçəmək olmasın. Gedin, dərsiz izləyin. Yox, dərsiz baxdıq sağlıdır, amma həmin dərsdən. Bulaq. Şagirdlərin qeydinə qalan müəllim. O Asım müəllim də bilir, bu Əzim müəllim də bilir, bu Mina müəllim özü də bilir. Həftələrlə mən Elbrus müəllim, onun dərsini bilir. Onda sən Zavuş yerində deyordun onun üçün. Zavuş yerində olsaydın, hə, yer eləməzsin. Dərsini mən deyirdim. Deyirdim Asım müəllim, bu niyə gəlməyir? Onun arvadının müftəqi pul almağından soruşur. Soruş görür, onun dərini deyəcək. Niyə deyir, deyir mən də bilir. Bir işlə gördü onu. Kim görmə? Kim görmə? Sərmiyən əlim gəlir. Sərmiyən əlim gəlir. Hər bir özün fikrini bu iş nəfə qoymur, bu məktəb işləyəm. Mən xahiş edirəm, ona bir tədbir görürüm. Bir çıxaq gedək də, yazın olsunlar, işlətsinlər, nə deyilir? Amma uşağa dərs deyilməlidir. Mən ondan sonra icazə verirəm. İcazə verirsin, bir sual verməlisiniz. Heç bu müəllimlərdir, şikayəti verən şəxsisiniz. Gəlmişik bura, sizin fikrinizin əsnasında gəlmişik də. Dilləyirik sizi. Siz şikayət vermişsiniz, bu müəllimlə şikayət verin. Gəlmişik, fikrinizi deyin görür. Qardaş, hər gün ay olur. Bu üç nəfər durur orada. Xəyal müəllim dərsi var. Xəyal müəllim dərsi var. Xəyal müəllim dərsi var. Xəyal müəllim dərsi var. İcazə verin məndə o şirin dağdır. Deməli, girirəm sinifə, uşaq bir-birinə doğru girirəm. Baba, kim dərsi? Deyir ki, xəyal müəllim dərsidir. Uşaq göndərəm, deyirəm, xəyal müəllim aşağıda gördüm, tez dedim ki, gəlsin dərsə. Uşaq qayıdır ki, müəllim, xəyal müəllimi tapmam. Bax, özüm gözümü qabağında, dünə yox sıralayın olan hadisədir. Bir dəfə də uşaq göndərəm, amma uşağın da dağılınca müəllimdən tapmasın. İcazə verin də xahiş edirəm. İcazə verin müəllim. Mənim ikinci uşağı göndərəndə özüm də düşdüm aşağı, tədris sizə müdürəyəm. Gəlirəm ki, orada durub əzim məllimə söhbət edir. Dedim, get dedim, xəyal müəllim, gəl dərsə. Belə elədik, uşağa belə elədik. Gördü ki, mən durum pələkənin üstə, buna baxıram, ondan sonra gəlir, gedir, dərsdən də 10 dəqiqə keçir. Bu 45 dəyərin bulunmalıdır, 35 dəyərin bulunmalıdır. Bunu biz hara yazırız, hansı qanunlar? Biz şərə, amma müəllimə kimi... Xəyal müəllim, Sən 100 dəfə demişsin, xəyal, dərsini deyil, get nə qayırsan qayırıyor, amma dərs deyilməlidir, al ol, başına dön, dərs deyilməlidir. Bizim uşağın qarşısında bizim əsrimizdə... Bəli. Muavinsizlə deyil mi? Bəli. Hələ təsdiq olun. İndi gəlin belə danışaq da. Olundu, olmaz. Xəyal müəllimi bircə dəqiqə icazı verin. Olmayacaq canı sağ olsun. Oğlumun canı sağ olsun belə. Qazanacaq, mən sağlayacaq. Xəyal müəllim bu günlər dərsə gəlməyib, dərsini deməyib. O dərsə gəlməyib, dərsini deməyib. Siz də aşkar eləmişsiniz. Aşkar eləmişsiniz. Aşkar eləmişsiniz. Bu haqda nə tədbir görürsünüz? Aqlarımız var.
yazmışı hamısında axtarımızda var. Deyəli, biz o ona... axtarı tərtib edəndən sonra məktəb direktoruna məlumat vermişik. Məlumat vermişik. Pedagoji şurada iclaslaşdırılır. Pedagoji şurada yox, hər olmayıb da müzakirə eləməmişik. Müzakirə olunur. Yox, olmur. Niyə müzakirə olunmur? Olmayacaqdır. Gündaxlı da hər ilmiş. O aşkar, o aşkar olundu o halde. Bir de bizim eğer nöksanımız varsa bir ay dişliyelik de onlara geçin. Yok, oluyor. Ben... Yok, pedagoji şuradan... Biz o aktan... Yok, bir de rica edelim. O aktan biz hamımızını kanunu salsak, ona gelin şiddetli tövbet verir, biz istemiyoruz. Meryem'in haklıdan da azaltın. Oğlum kim istiyor onu? Bəs bir yerde işleyip çörek yiyorsun. Biz de ha istiyor ki öz aramızda eləyək daha, bu da cavandır. Belki o kanmır. Biz buna niye tövbet verelim? Onun geleceği var. Gene o başa düşmek istiyor. Siz narahat olmayın. İndi narahat olacağım hayal, onu da görəsə. Siz narahat olmayın. Hayal, Allah narahat edəməcəm, onu verməsin. Hayal, narahat olun. Hayal, narahat olun. Hayal, narahat olun. Hayal, öz fikri var. Ama keçəmiz, keçməyin günlərdə, olacaq. Bir tək gündə qalsa, keçəcəsə, sahibələri verdim. Qardan hanım, babicə deyək olaraq, direktor, zarf. Məlumə, bir də özünü təqdim edin, da zəhmət olmasın. Mən də hayal müəllimin sözləyim. Tutaq ki, minə. Yox, adınız familiyasıdır. Bahar Məmmədova. Bahar Məmmədova. İndi xeyr məlim, tutaq ki, minə məlim saxta danışdı, səhv danışdı. Bə danışmırdınız mı? Yox, yox, gör gələyim. Çox sağ ol, var mı? Xeyr məlim, indi gələ gətirim. İndi mən olum və yaxud da ki, Asif məlim olsun. Axı, minə məlim də, Asif məlim də səhv danışmasın. Neçə dəfə biz də sənə çağırmışıq. Mən yalancıq istəmərim, yalan danışmaq. Kim kəndə yaxalı məlim də, əhsə məlim də, biz də sizsiniz. Mən sizi ağacın dibində güclə çağıram, növbətçiliyə də. Çox sağ ol, var mı?